Tərtərin Sarıcalı kəndindəyik. Bu kənd vətənini işğalçılıq məqsədi ilə torpaqlarımıza soxulan ermənilərin qarşısında mərdanə çıxan Mehdi Elçin oğlu Məmmədovun kəndidir. Əsrlər boyu dahilərimizin əsərlərində yaratdığı fantastik məhəbbəti Mehdi ilə nişanlısı Mələk Səfərova reallığa çeviriblər. Qəhrəmanımız həyatın mənasını vətənə qurban getməkdə gördü. Nişanlısı da onsuz həyatda qalmadı. Vətənə olan məhəbbəti Mehdini min bir əziyyətlə boya başa çatdırmış anasından xəbərsiz, könüllü olaraq vətənə xidmətə səsləmişdi. Anası Laləzər Məmmədova elə bunu deyir. Mehdi məni yox, vətəni seçdi. Vətəni seçdi, məni seçmədi. Yəqin elə istəyirmiş, elin yolunda getmək istəyirmiş, getdi. Nədir? Ümidim doydu, diləyim doydu. Nə söz vermişim işte. Evim doydu, yarımçıq mənzilim doydu. Mehdi Məmmədov qoşun uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə qalxır, şəhidlik şərbətini dadır. Vətən uğrunda şəhid olaraq doğma Sarıcalıya çatandan az sonra Mələk də həyatla könüllü şəkildə vidalaşır. Valideynlərindən bağışlanmasını rica etdiyi məktubunu yazmaqla həyatdan köçür. Şəhid Mehdi Məmmədov biz getdik dəfn elədik. Orada qəbirstanlıqda hamımız başı qarışmışdı. Rayon ictimaiyyətindən də, icra nümayəndə, rayon icra hakimiyyətinin başçının müavini də oradaydı. Dəfn elədik, gəldik, qayıtdıq, gəldik, səs düşdü ki, mənə özünü asıb. Yürüdük, gəldik, hamımız ki, artıq götürdük, bitər, açdı, apardı, xəstəxanə dedilər, gecdi. Cibindən məktub çıxdı ki, ata-ana məni zülr hesab eləyin, mən Mehdidən sonra yaşamaq ağırdı, yaşaya bilməyəcəm. Bir sonra hadisələrin gedişi belə oldu bəyə. Bizə çox ağırdı. Şəhidlər ölmür. Biz yaşayırıq ölmək üçün, şəhidlər ölür yaşamaq üçün. Yəni bir oğlu var idi, vətən yolunda verib. Xahiş edirik prezidentimizdən son torbanın bir qarışına qədər azad eləsin. Azad eləsin, şəhidlərimizin qanı yerdə qalmasın. Mənim də bir oğlum var, əgər bugün çağırsalar, o da gedə bilər. Amma xahiş edirəm sizdən, şəhidlərimizin qanı yerdə qalmasın. Nə vaxt gedirəm, nə vaxt çağırırsın? 21-ə. Özü könüllü getmişdən. Bəli, bəli, könüllü. Bir oğluydu, onu aparmaya da bilərdilər. Amma dedi ki, mən gedəcəm. Anasından gizli gedib yazılmışdı. Bugün Sarıcalı məzarlığında Mehdi ilə Mələk yan-yana uyuyur. Vətən torbağı onları əbədi olaraq qoynuna alır.